Qardaşı vurur Zeynal. Emin müəllim, Səməd müəllim. Dəyərli Səməd müəllim, mənim hamısı məni vurur. Tut, tut. Tək çək vurur. Sən yaxşı ağsaqqalsan, mənim 94 yaşımda atam var. Gəlib nə piyad eləməmsən? Ağsaqqala hörmətsizlik idi bu. Biz də sizə hörmətsizlik eləmirik. Hər cür hərəkət edirik. Hər cür hərəkət edirik. Allah qarışdırır. Gedin, yol verin, qoy get. Ver, mənə yox. Ayıb olsun sizə, sizin tərəfiniz. Qorxmayın, bilək! Qorxmayın!